eviniz tikilsin. Birinci elden tikinti materialları perakende satışla Apşeron'da. Tahta, kafe, dam örtüyü, semer, boru ve daha çokunu ilk elden alın. Tercihinize azaldı. Apşeron Ticaret Merkezi, Ünvan, Hükmeten Dairesi'nin yanı. Erşan'da pazar, Kazer TV'de, efire kayıdır komedi kana. Gülmeli mezeli sahneleriyle, size gülüş verir komedi kana. Yepyeni sahneler. Edir her şeyin en güzelini. Sizlere gülüşüp bahşederi biz. Sizin karşınızda komedi kana. Edir'e gayrıdır komedi kana. Verilişimizin baş sponsoru Apşeron Ticaret Merkezi'dir. Apşeron Ticaret Mərkəzi alış-verişə yeni bir nəfəs gətirir. Elektronikadan mebelə, çılçıraqlardan tekstilə, kosmetikadan yuyucu vasitələrə qədər istənilən məhsulu Apşeron Ticaret Mərkəzindən alın. Xərcinizi dəfələrlə azaldın. Apşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Xüsusi sponsorumuz xoşbəxt anaların seçimi olan dünya brendi Predo'dur. Körpəniz üçün uşaq bezi seçərkən nələrə diqqət etməlisiniz? Yanlardakı elastik bantlar uşağın hərəkətinə mane olmasın. Nəmi daha yaxşı oturtsun. Körpənizin dərisini tərdən və bişməcədən qorusun. Predo Baby həyatınızı daha rahat və xoşbəxt etmək üçün uşağınızın qayğısına qalır. Ay ana, bax, gəlinimin cehizləri hamısı gəldi. Hamısı da QX-dən. Sağ olsun mənim gəlinimə, sağ olsun. Həmişə bu offside mağazalarında görürdüm bu QX-in əşyalarını. Ürəyim gedirdi. Sağ olsun gəlinimə. Sağ ol, ay ana. Sağ olsun. Sağ olsun QX-in məhşət texnikaları. Yoxsa anam mənim üçün xaram qızını alacaq idi. Qırım anam ara getdi. Ana! Xüsusi sponsorumuz Bizondur. Bizon Pink seriyası xanımlar üçün xüsusi olaraq hazırlanmış içkidir. Bizon Pink sadəcə bir içki deyil, qadınlara özlərini əzizləmək və daxili gözəlliklərini qeyd etmək imkanı verir. Xüsusi sponsorumuz Master Tools-dur. Ramazan ayı münasibəti ilə 15% endirim kampaniyasına start verildi. İtaliyanın məşhur dekorativ boya markası olan Antica Signoria artıq Azərbaycanda. Antica Signoria boyaları 50 ilə yaxındır ki, dünya bazarında öz sözünü demiş İtaliyanın premium boya markasıdır. Premium boyalarımızla mənzilləriniz və bağ evlərinizə, otel və restoranlarınıza, istənilən növ interyer və eksteryer məkanlarınıza dekorativ görünüş verə bilərsiniz. İpək, qum, şifon, məxmər, mərmər və daş effektli boyalar ilə məkanınızı klassik, modern, avantgard, bir sözlə istədiyiniz üslubda boyaya bilərsiniz. Məhz Antica Signoria ilə nahamar divarlarınız belə mükəmməl görünüş əldə edəcək. Antica Signoria boyaları divar kağızı ilə müqayisədə daha davamlıdır və qoxu hopdurmur. Marmarino əl alətləri ilə isə unikal naxışlar yaratmağa imkan verir. Qızıl qayda, qızıl məsləhət, qızıl xatirələr. Dəyərli nə varsa qızılla ölçülür. Şərq bazarına gəlin, istədiyiniz qızılı alın və gələcəyinizə zövqlə investisiya edin. Şərq üslublu abuhavası, genişliyi, çeşidliyi, təhlükəsizliyi və rahat parkingi ilə Bakının bütün qızıl satış mərkəzlərindən fərqlənən Şərq bazarı sizi gözləyir. Uber və Yango'nun rəsmi partnyoru Sunrise Parkı sizi iş birliyinə dəvət edir. Avtomobillər reklamla təmin olunacaq, GPS quraşdırılacaq, avtoparkınıza xüsusi dispetçerlər xidmət göstərəcək, sürücülərinin balansında olan məbləğləri müqaviləyə əsasən 7-24 bir kliklə əldə edə bilərlər. Bundan əlavə şəxsi avtomobilləri ilə fəaliyyət göstərən sürücülərlə də iş birliyinə hazırıq. Sponsorumuz Darenka. Təmiz havada, gözəl təbiət qoynunda ərsəyə gələn süt, keyfiyyətli un və kəd yumurtasının qarışımından mükəmməl dad yarandı. Bu ləzzət süfrələrin və gündəlik həyatımızın ləzzət təamına çevrildi. Uşaqdan böyüyə hamının tamından doymadığı, damaqda dad qoyan Darenka. Unuda bilməyəcəyiniz dad. Xüsusi sponsorumuz fiber yapışdırıcılarıdır. Fiber ən ekstremal tikintilərdə aqlay, metlaq, mozaika yapışdırmaq üçün ideal seçimdir. Fiber fasad, fiber mega, fiber white, fiber standart tikintidən ən yaxın dostunuza çevriləcək. Fiber magnet kimi yapışır. Axşamınız xeyr olsun, Kamizə xanım bir-birindən özəl və gözəl tamaşaçıları. Saatlar 22:00 göstərirsə, bu deməkdir ki, Kamizə xana başladı. Və axşamınız xeyr olsun, bizi canlı-canlı izləməyə gələn xanımlar və cənablar, siz də xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, bəxtəvərlər.
Bəh, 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 bizim çoxlu dostlarımız var burada. Aşıq mübariz burada, eşq olsun, eşq olsun. Qısa, xoş gəlmişsiniz. Salamatçılıqdır. Sizin verilmiş, nə problem oldu, qardaşım burada dözünmüşsən. Manaftır. Manaftır, mənə mojə baxırın şovinizi. Hə, necəsiniz? Rahatsız, rahat olun. Çünki bu gündəmdə həqiqətən bir-birindən özəl və gülməli səhnəcilər sizin görüşsə gəlmişik. Ona görə fikriniz bizdə olsun. Bir anlıq, bir saat yarımlıq fikriniz bizdə olsun. Sonra yenə qayıdın öz problemlərinizə. Allah heç problem göstərməsin. Və istəyirəm, ilk səhnəciyi sizə təqdim edeyim. Birinci səhnəciyimiz bizim məşhur səhnəcilərimizdən biridir. Ümumiyyətlə, hər gün... Gün ərzində iki dəfə gedən var, işdən sonra deyən də var. Bir bizim marketlərdir. Mən elə istəyirəm, fürsətdən istifadə edən bütün marketdə işləyən dostlarımızı, kassirləri, administratorları, mağaza müdürlərini bir alqışlayaq, bir salamımızı göndərək onlara. Market özü qəşəngdir, amma bu marketin kassası, bu hissə var. Bu hissə bəzən müəyyən qarışıq hissələrlə doludur. Bir də görsən, marketə girsən, uzun müddət görmədiyin bir dostu görsən orada. 30 ildə görmürsən, ha, qardaş, nə var, nə yox, öpüşürlər, qucaqlaşırlar. Və kassaya qədər belə bir ifadə ilə gələcək, nə qulluğun olsa qardaşın qulluğundadır, xidmətindəyəm, ha, yox. Və gələr, aldıqların ikisi də qoyur bura kassanın qabağına. Onda kassir belə bir söz deyir bunlara. 200 bir yerdə söz, bir yerə vurum. Bir yerə vurum da orada iki dost arasında bəh qırğın düşür. Çünki 11-i qadir ki, yox, yox, biz ayrıyıq. Dostluğu orada tanıyırsan. Bugün bizim də hadisəmiz bu kassanın kənarında baş verəcək. Burada hamı tanınacaq. Və təbii ki, artıq tanınan, sevinən iki obrazımız gəlir. Heçə demirəm, elə siz onları çoxdan gözləyirdiniz. Ənvər Fərda varsa, bu səhnəcə mütləq olmalı idi. Qarşılayın, market gəlir. Salam əleyküm, Nətəz xanım. Salam əleyküm, qardaşım. Yaxşı olsun. Salam əleyküm. Ən gözəl. Növbədə sizsiniz? Vay! Zəhləm getmiş yenə burada zəhləm. Boy, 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 boy. Səni çoxdandır bu marketdə görmürəm mə? A, qırğın bazarıq. A, mən də elə belə marketdə soyğun olub, Bazarlığa bax, oğul, oğul. Vızıldayın, vızıldayın, biraz da vızıldayın. Dedim axı, bura lekaplastırlar yapışdırın, bu ana milçəklər gəlsin, dörd ayaqlı yapışsın, qalsın orada. Canı ilə əlləşsin. Əyəz, əyəz. Canı ilə, belə bazarlıq elə, belə bazarlıq elə ye. Bununla hara kimi gedəsən, nə arasən, yed ala, yed ala, nə bilmə, öl, bir də getdi, şit, maşın açdı, getdi. Dünya dağılacaq elə bil. Nə olubdur? Vəhşisiniz, bu qədər şeyi necə yiyəcəksiniz? Gedir, gedir, yeyirik. Neçə ildir sizi görmürdüm. Mən yeni bir istedad kəşf etmişəm özümdə. Altıncı hisslim güclənibdir. Aclıqdandır, ha? Səhər tezdən hiss edirdim ki, ac qalmanın özünü bir müalicədir. Nə biləsiniz, başa baxır. Bir şey hiss elətdim. Dedim ki, bugün iyrənc bir şeylə qarşılaşacaqam. Bu sahada qədər çıxmamışdı axır kəmay. Sezgilərim düz çıxdı. O iyrənc şeylə qarşılaşdım. Arada gülün yumor hissiniz olsun. Həqiqət xanım, bunları buna. Yiyin, buna bax. Banana bax. Banana bax. Yedənə bu bananla. Görsən bunu. Bunun bu yoğundası da olur ki, mən görmədim. Çox yoğundur bu. Bu endə görməmişdim. Yox, bunu belə dir yemirlər ha. Doğrular yeyilə. Görməm sənəm. Sən alarsan, mini bananlar var, Sən ondan alacaq. Var, balacası var, bəli. Yox. Alıb yiyəcək. Mənə görə narahat olmayasınız. Biraz tez eləyin də, cəld olun. Siz özünüz üçün şənlənin biraz, şənlənin, işinizdə olun. Məlim, bugün bizdə kampanya var. Hə? Deməli, 30 manatlıq alış-veriş elədənə, paraşok veririk. Hə, paraşok var bizdə, paraşok var. Almış paraşok. Almışam, ehtiyac yox. Varlı adamları görək ki, bu kampanyamız var. Mən niyə bilmirəm o kampanyanı? Mən buranın alıcısı deyiləm mi? Ay, məlim, biz bu kampanyanı İnstagramımızda paylaşmışıq nə vaxtdır. Siz niyə görməmişsiniz? Nə əcəb sizdən? O hansı İnstagramdır elə? Bəlkə siz İnstagramın başqa bir İnstagramda paylaşırsınız. Hamı eyni yerə girməyi. Mənim girdiyim doğradır da. Mən 3 izləyicim var. Bəli. 3283 insan izləyirəm mən. Onun 283-ü marketdir. Mən onu görməmişəm. Bununla bağlı rəhbərliyi çağırın. Neçədən o market izləyirsən? 283 ədəd. Sizə qalmayıb o. Ay, evin dikisin. Bekarsılığa bax, Mənim bonus kartınız var. Nə kartı? Bonus kartı.
Yenin bonusu. Yoxsa mən sizin üçün aça bilərəm bonus kartı. Nə aracam, öyle? Narahat olmayın, çox vaxtımızı almayacaq. Bir-iki dənə bu anketi doldurmalısınız, suallara cavab verməlisiniz. Bax buradan. Deməli, subaysınız, evlisiniz, neçə uşağınız var, iş yeriniz, ünvanınız, e-mailiniz, telefonunuz, adınız, soyadınız. Buyurun. İşə götürürsünüz, xanım. Hala səncəm, mənim ona vaxtım var. O qədər məlumatı vermək üçün gərək adamda beyin ola. Bunun beynin pi basıb, görmürsünüz. Orada məlumat çıxarda bilərsiniz siz. Tez eləyin, cəld olun. Zəhmət olmasa vurun bunları, qutaraq çıxaq. Alo. Cəhənnəm olaq, rədd olsun. Hə? Telefonla danışırıq. Ay, sən demişəm ki, min nəfə, bu... Əşi, ürəyin portakal istəyir, bunu əvvəldən denə də bu. Hə, bir də mən qaydasam, bir də portakal al, bir də gəl. Əcəb səndə. Əcəb, əlum, əcəb, deyəcə ağladı, sızladı, alıb gəlləm. Mən bir dənə oradan portakal alıb gəlləm. Para gedirsiniz. Para gedirsiniz. Bir dənə portakal alıb gəlləm. Atanızın marketidir bura. İstədiyiniz vaxtı gətirib burada, maşınınızı istədiyiniz yerdə saxlaya bilirsiniz. Arabanı saxlayıb gedib oradan portakal seçir. Bunu arabadın ürəyi portakal istəyir. Keçsəz, mən keçəcəyim öz yerimə. Nə istəyirsən? Növbə mənim olacaq. Öcə buradan bir addım keçsəniz, növbə mənimdir. Ay, köçüşdür. Nə var ki səndə? Nə, mən lan növbədə dayanayım. Məndə tüturu tüturu tüturu, səndə düt. Hərənin öz havası var. Hərənin öz, sən havamı kim alıb bilmirəm. Hərənin öz havası, başa bax, başa gət, bax. Gəl, gəl, sənin için bir musiqi oxuyacam. Hə, gəl, gəl. Ömürlük yadında qalacaq o. Mənim zəhmət olmasa, arabanı çəkin qıraq. Çəkin bura, zəhmət olmasa. Bunu da biz çəkməliyik, o... Bəli. Yaxınlaşın, siz nə istəyirdiniz, nə idi? Aynilin bu vaxtı pomidor mu yeyirlər? Nədir bu? Hə, neyirsə sən yemədiyindən. Yox, qarışmaz. Nədir bu? Yaxşı, dadlı şey yox. Ay, yoldaş. Bura deyilə, bəsindir, şu. Mənim siz nə almışsınız? Verin də, bıraq. Mən heç nə almamışam, bunu qaytarmağa gəlmişəm. Bu nədir? Nədir o? Buyurun. Nəyi qaytarırsınız? Bana hamısını qaytaracaqam. İki olmasın, götürün qaytarım. Ay, mənim mandalinin qabıqları mən yenirəm. Bu, niyə qaytarırsınız? Mandalində problem olub və ya, nə olub? Üçün mandalin idi. Hekayəni bir dəfə danışacaqam. Səsinizi uzaltmayın. Mən artıq sizi tutmuşam. Siz gözünüzü mənlə danışanda qaçırdırsınız. O deməkdir ki, günahkarsınız. Hekayəni bir dəfə danışacaqam. Çıxmışdım balkona. Bəli. Balkon mənimdir, düzdürmü? Təbii. Ev mənimdir. Çıxmışam balkonumdan həyətimə baxıram. Çünki rəsmi evimdir. Baxa bilərəm də, düzdür? Baxa bilərəm. Burası kim başa düşdüyüz? Düşdüm. Uşaqlar həyatda mandalin yedilər. Aha. Və oğlumu göndərdim ki, get atana mandalinə. Bəli, bəli. Və uşaq gəlib təsəvvür edin. Sizi də qoşmalıyam, çünki başqa adam yoxdur. Adam deyilsiniz, məcburam qoşmağa. Baxın, bir deyil, iki deyil, üç deyil, dörd deyil, beş ədəd mandalin veriblər uşağa. Beş ədəd. Bəli. Burada bəlkə bizdə toydur, mənim xəbərim yoxdur. Bəlkə xınadır, bəlkə nişandır. Nədir bu? Bu nə soyğunçuluqdur? Hamısını da qabıqlı verib. Qabıqlı. Uşağı göndərmişsiniz mandarin alma, 5 dənə mandarin verir. Bəli, mən çünki yanında olmamışam. Ona görə istifadə ediblər də, vəziyyətdən istifadə ediblər. Loxlayıb var da aşağı. 5 dənə mandarin, ağır saxarım. Bəli. Ağır saxarım. Bura soyğunçuluq, da, bura soyğunçuluq. Adam olmasa da, amma içində var, görürsünüz, arada... Tezələ, işimiz, gücümüz yox. Əlsiz danışın. Yox, ay, mən bunu qaytara bilmərəm. Mən bu qabıqları yenirəm, axı, mən qaytara bilmərəm. Gəl, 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 bu mandalin, bu da qabıqları qaytarmaq istəyir, mən qaytara bilmərəm. Mandalinin sonu sənə. Toxunmayın o mundar əllərinizlə. Mənim, hələ bilmirəm, onu alacaqam, almayacaqam. Bəli, soymuşam, bəli. Neynirəm mən onun qabıqlarını? Bu da təzə çıxıb, mandalini aparıb yiyir, qabıqlarını soyub gətirib gəlir üstümüzə. Heç də yeyilməyib, açın kameralarınızı baxın, rəhbərliyi çağırın. Baxın, nazik qabıq olsa, mən bunun heç xırdaçılığına getmərəm. Biz də ki, biz özümüzə görə pul xərcləyən adamıq. Amma, baxın, bu qalınlıqda qabıq olarmı? Baxın, sizin baş dəriniz əgər bu başdırsa, o da dəridirsə, bu ondan qalındır. Baxın, bunun yarısı qabığa gedib, nə edəcəm mən bu qabığa? Yox, sən mandarini almışsan, qabığı soymuşsan ki, qabığı artıqdır. Sən bək kartaş soğanla nə ararsan? O mənim öz işimdir. Ya, yaxşı ideyə verdiniz. Baxın, tezirin sənlə nədir şeydə? Ay, qardaş, gəlin. Mümkündür, mən bunu qaytara bilmərəm. Bax, mən yeyə bilərəm. Ay, müəllim, buyurun, götürün. Qaytara bilmirsiniz? İcazə verin, qardaş gəlsin, kassa mallarını bıraq. Qaytara bilmirsiniz bunu? Yox, yox, yox. Lazım deyil bu sizə? Yox, mən... Bəs mən zibil yeşiyəm. Sənə lazım deyil. Mən nə edəcəyim bunu? Nə edəcəyim onu? Bəs mən bunu yeyim, ay, müəllim, qabıqları soyub gətirmiş mandarin. Qardaş, neyinizsə, elə şey var, elə harda görsən, qardaş. Görsən bir, görsənəcək də. Görsənəcək.
Bu soyğunçuluqdur. Bu birbaşa soyğunçuluqdur. Ha, yaxşı qarı, sən nəlisə başımızı oynatma tez elə. Çağırın, cəhbərinizi çağırın. Əkib şəkçiliyi, tez. Abi 77 CC 277 kim maşınıdır ha? E? Baxanda görsən bir, görmüşdünüz, harınlamış. Ha, hansı maşınıdır? Bunun olar da. Ha, sən harınıyıbsan, niyə? Niyə harınıyıb? Amma ab kodi lokumun arxasında niyə soxlayıbsan ha maşını? Saxlamamışam. Yox, ey qardaş, mən gəldim maşına, orada yer olmadı, müəllim. Ha? Orada, müəllim, mən mi baxdım, müəllim, orada yer olmadı. Ha, kəkələm, ey sözü de gör, mənim maşımın arxasını yine soxlayıb sonra. Yox, mənim saxlamam, mənim səndən nə qəsdi qərəzdiyim var, müəllim. Mən burası gəldim, gördüm, rəsələdə yer yoxdur. İndi bir dəqiqə hər yeri biri ağaq zonaqlayıblar axı. Gedirsən gözə 10 gəldi. Gedirsən gözə 10 gəldi. Mənə dedim ki, bir dəqiqə dayan. Gəbzəməyə burda. Gəbzəmirəm, ey müəllim, sözüm. Mən deyirəm ki, sən görmürsən bu Cadillac xoddudur. Bunun arxasında niyə saxlayırsan? Görürəm, ey müəllim, elə danışır, ey müəllim. Ha, bax, bey, ona baxın, danışın, mənim nəyimə baxırsın? Bayaqda məni indəliyirsin, bura baxın. Yox, müəllim, mən gəldim, müəllim, mən gördüm, sizin maşınız. Müəllim, mən sizin... Gəl ki, sən bu tərəfdə biraz hava al, otur elə. Su var sizdə, su. Tanış, tanış. Mən gördüm siz onu, sizin Cadillac'ı gördüm mənim. Gördüm mənim, gördüm mənim, 555. Gördüm, hızlı dedim ki, çıxırsınız, indi mən də çıxacam. Yox, yox, görsən xoddudur da, bunun arxasında niyə saxlayırsan, xoddu maşını. Mənim, siz onu niyə xoddu saxlayırsınız? Mənim hafsalam var, onu yandır, söndür, söndür, yandır. Hafsalam var mı? Benzinə görə dedim, hə? Benzin 5 manat yazacaq da uzağa. Sən nəyə lazımdır? Tez ol, mənim vaxtım yoxdur, hafsalam daratma. Mən səni istəyən adamam, onu biraz da fırlanıb gələcək, çünki növbə mənimdir, düzdür. Sən muftanın ayağını çək, karofqanda çox oynatma, dağıdar səni çalardır. Elə mənim üstümə şey eləməyi bilir. Mən əsəbdən oynama, hə. Onu heç nə dəmirəm, səni qaldırıb çırparam yerə səni. Dedin! Açay, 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 ha! Açay, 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 ha, nol? Nol? Dedin lan, mənə səndən oynam, ha? Ay, məlim. Oğlum, ah, məndən arası, o ləhcəsi yedi məni. Ləhcə yedi, məni ləhcə yedi. Qarın da, qarın tez elən qabıqları qaytarın da. Məlim, mən qaytara bilmərəm. Götürün bu mandalinlər, bu da qabıqları. Xayiş edirəm, imkan verin, qardaş gəlsin, mallarını vıraq. Siz öz başınasınız, qaytarmayırsınız. Kirə mandalini almışsınız, hə? Öz başınasınız, qaytarmayırsınız. Lap mən kürdən almışam dişimi qurtdalamaq üçün. Sizin borcunuzdur mənə xidmət göstərmək. Niyə görə əti dəridən ayrı satırsınız? Dərini ayrı qurudursunuz, əti ayrı. Bir yerdə satsa, sizi bilsə nə günü ət kimi basıb yiyərlər insanlar. Amma mandalində mən ayıldacaqam insanları. Çağırın rəhbərliyi, heç ara getdi yoxdur. Abi, qoyundur bu. Qoyundur bu. Siz hazırlaşın dərsiniz, müəllim gələcək. Mən neçə yerdə pasırda işləyirəm, hə? Hədə, burası tez elə, burası tez elə, sən zaten tez elə. Ya, məni vur, ya, keçirsin. Mənim vur. Hələ bir gündür. Məni vursan, qoy, mən... Vuracaq indi, gələcək, məllim... Sənin əşyalarını məllim vuracaq, keç ora. Keç ora. Mən neçə yerdə kasada işləyirəm, amma sizin kimi adam görməmişəm. Ay, məllim, belə adam görməmişəm. Mandalinin qabığını soysun, gətirsin ki, mandalini qabıqsız vur. Mənim vaxtım var. Bu yazığın vaxtı çox azalıbdır, ona görə mən rahatam. Buyurun. Tez eləyin. Hələ bundan sonra bunu çəkəcəyik, görəcəyik, fərqi görəcəyik. Mən fərqi göstərəcəyəm sizə ki, fərq nə qədərdir. Ay, qardaş, imkan verin də. İmkan verin, qoy qardaş gəlsin, arabasını gətirsin. Malını vuraq da. Bu nə belə şey olmaz, ey. Yox, yox. Oo, bunu siz... Mümkün deyil. Aa, amma sən çox gözləyəcək, ha? Gəldi. Yox, çox gözləyəcək. Mənim bu deyil, mənim bir şey yoxdur ki. Abam, sən mənə deyirsən, gəlləm, gəlləm, gəlmirsən oxu. Gəlləm, məlim, bir dərəm burda, lan, burda, lan. Məlim, yəqə, sizinlə danışan məllimdir, məlim. Salam verirəm sizi. Danışın, söhbət eləyin. Məlim, mən bir dəyəm, bu prost oldu mandarin, anıqdır məlim. Yox, sən mənlə nasıl belə hatalan pazalan danışın. Ne vaxt danışdır, yəni. Danışır, danışır, bəli, mən istəyirəm. Tamam, hafsalam yoxdur. Bəli, bəli, yoxdur. Deyirəm, sağ. Maşını gəl, çıxar durdun. Mən gəlirəm, mən prosluq bu mandarin aldı, bu da gətirici mandarin qabığı artıqdır. Hə, mən başqa noğul danışma, gəl maşını çıxar, o Cadillac'ı verəcəm arxaya, xışlayacam sən maşını. Eşdi sən. Cadillac'ın arxasını verin, 04'ün arxasını verin.
Nanı gözləyirəm, tez ol. Qız elədi. Hapsalamı doğratma, tez ol. Mən olar, mən açarı verim, sən orada çəkəsən, mən gəlim şey. Oo, boo! Nə qızışdırırsan? Oo! Nə qızışdırırsan, ha? Həlim, ayıbdır. Siz nəsiz bəyəm, deyir, açarı verim. Ayıbdır, ayıbdır. İnsanlara hörmət edin. Yaxın görəsən? Ha? Mən səndən ötəri nəyəm, parkov çıxam, səndən ötəri. Yoo! Sən axrana, nə? Yox, axrana deyil. Mən sənə yerə maşın sürən, ha? Yox, mən dedim ki, olar məlim, olmaz, sən ciyəri çıxar, hədə. Gəl ciyəri çıxar, hədə. Mən dedim ki... Maşını gəlib götürsün. Gəlin, mən, bir dəl bu şeyini gəl, bir dəl bu şeyini gəl. Ha, öyle uşaq var maşında. Mən ne dedim ki, oğlu, ne dedim ki? Ay, bacı, bura sesini, hədə bura sesini. Arkadaş, gəl, gəl, mandalimin qabıqını, Allah, sal Allah. Məni qara salma gilə. Ha, çək, çək. İki şey edəcəm. Ha, yələ, fişo, ha. Paylaşa bilmərəm. Siz internet verə bilərsiniz mənə? İnternetim yoxdur mənim. Əgər ədalət çox sevirsiniz ki, ədalət olsun, verin mənə internet. Onu da biləcəm ki, kişisiniz. Pardon. 2% zariyatka da, ha. Bizən son zariyatkaya qoy, ha, insafın olsun, ha. Ona da əlin gəlməyin. Görüşədək. Qatarıq. Mənim, qatarıq. Qatarsız? Qatarıq. Söz qatardır. Gənə. Minnət lazım deyil. Yox, qatarıq. Qatarırsız? Sən canım, qatarıq. Ağzınız nədə qaytarmıyaq? Bir dəqiqə. Siz malı haçan almışsın, neçə gün bundan qabaq almışsın? Ha, şapalaq. Qardaşa. Buraya gəl, ölüm, ha. 15 dəqiqədən sonra... Ay, sən məndən yemez elə. Mənə vəzəb pıqqıldatsan sən. Qarra məlim. Məzə pıqqıldatsan məndən. Mən heç də pıqqıldatmamışam. Mən pıqqırlayan özüdür. Yox, bu bəxtən özü pıqqırla. Ha, mən beynimi oynatma, sən nənə. Mən beynimi niyə oynatsın? Mən nə vaxt oynatım onu? Aslanım niyə dar oldu? Mən nə vaxt aslanım onu dar oldu? Abi bir saatdir mən səni gözləmirəm burada. Mən bu sən gözləmir bu. Kimi gözləyirəm? Mənim maşınım yoxdur mənim. Mən deyirəm o. Mən fərri beynim yoxdur. Bir də çox üzr istəyirəm. Bayaq siz çıxandan sonra biraz sizin arxanıza deyindi. Yalan deyil mənim. Yalandır. Dedim ayıbdır. Gələr üzrə deyərsiniz. Yalandır. Gələn ata batasına lənət. Yalandır. Yalandır. Nəm deyir? Sən boynundan tutub sürəcəyəm. Mən beynim. Əli olar, o əli olar. Çox yaxşı. Sən boynundan tutacağım. Şapalaqlıya şapalaqlıya aparacağım. Yox, mənim ayıb olar. Aparacağım ha, mən. Mənim bir dənə müştəriyim gəldim mənim. Bir dənə bunu müştəriyim. Eşsən, nə deyirəm? Sən 60 saniyə vaxtın var. Eşdin? 60 saniyə gəldin, gəldin. Gəlmədi, xışlayacağım. Yox, mənim gəlməm. Gəlmədi, maşın gedəcək. Bir dənə, vaxt git, vaxt git. Tez ola. Zatir, saya bilirsiniz 60'dan geriye. Ha? Yavaş yavaş sayın ben halledeyim de. 60'dan geriye say. Senin o kişiyle rahat tanışabilmemenin sebebi bilirsen nedir? Məllim, sənin dördüncü sveçan da orada nəmlik var. O polabarot xodlanır ona görə. Mən alam. Hara parasınız mənim mandalinimi? Mən alam. Sən mandalini mən alam da. Şöbə sala. Alam. Olar sizin bir mahnı oxuyum. Axtarır sən eyib nəsən, özün bəyəm nəsən. Atalar deyib məsəl, məni bəyənməsən. Sağ salamat. Sağ salamat. Sağ salamat. Təbrik edirəm, müəllim desə, poyuzla keçdi maşın üstündə. Gəlin, yavaşa çıxaq, mən də sizi işıqlandırım kanalımda, gəlin. Getmişsiniz? Bananlarımız qaldı, müəllim. Bəh, mənim maşınım. Mənim maşınım. Müəllim, bananlar qaldı. Verilişimizin baş sponsoru Abşeron Ticaret Mərkəzidir. Abşeron Ticaret Mərkəzi alış-verişə yeni bir nəfəs gətirir. Elektronikadan mebelə, çılçıraqlardan tekstilə, kosmetikadan yuyucu vasitələrə qədər istənilən məhsulu Abşeron Ticaret Mərkəzindən alın. Xərcinizi dəfələrlə azaldın. Abşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günəbaxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da irliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Sponsorumuz Baku Holiday Travel-dir. Baku Holiday Travel-dan səyahət paketləri, otel, aviabilet və digər turizm xidmətlərini Ulduz 2227 nömrəsinə zəng edərək, ofislərə yaxınlaşaraq və ya onlayn şəkildə www.bht.az saytına daxil olaraq əldə edə bilərsiniz. Sən canım mısmırığı sallama və dostlarım mənə qonaq çağırır, yiyib içməyə çağırır. Gedim oturum onlarla yeyim içimdə. Elə şey yoxdur. Uşaq gecə narahat yatır. Bir saat mən baxacam, bir saat sən baxacaqsan. Növbəli. Uşaq niyə narahat yatır? Çünki altın istadır, nəmişlikdən rahat yata bilmir. Budur, gələ.
Predo bezi. Uşağın altını quru saxlayır, nəm olmur, pişməcə allergiya vermir. Kəndə də satılır, aptekdə də satılır. Yaxşı, get. Gedim. Amma tez gəl. Getdim dostlarıma yiyib içmək. Qurban olasan Predoya. Bir daha hər biriniz xoş gəlmisiniz. İnanın ki, sizi yazılan zarafatların hamısına burada sizdən reaksiya alanda səhnənin arxasından biz nə qədər o reaksiyanı alırıq bilmirik. Amma biz sizin kimi sizi alqışlaya bilmirik. Ona görə özünüz özünüzü bir ürəkdən alqışlayın. Gələn hər bir qonağımızı ayrı-ayrıq da salamlayırıq. Bilirsiniz ki, bu dəqiqə televiziyalarda daha çox məişət yüklü, ailə məişət yüklü, sosial yüklü proqramlar daha çox baxılır. Adların bir-bir çəkməyəcək. Komediyaxana toxunub o səhnəciklərə bir neçə dəfə və eyni proqram daha başqa mövzularla adı gülməlidir, amma içi çox ağlamalıdır. Yəni, komediyaxana sayağı. Tapsam səni, pis olacaq. Alın işlərinizdə. Gördük hər birinizi. Səni tapsam pis olacaq. Verilişi efirdədir. Bəli, əzizlərim, siz özünüz də bilirsiniz ki, illərlə biz bir-birini axtaran insanları Çox sağ olun ki, mənə fürsət yaratdınız, mən bu işə gəldim. Bilirsiniz ki, Xoca Qazan, mən... mən 26 ili daim axtarıram. Gözümün arqası bir dənə daim var mənim. Hə. Ay, ay! Elə ay, elə ay. 6-7 dənə daim olsa heç axtarmam, mən bir dənədir mənim daim. Hə, elə bil ki, o vaxtı mənim daim Xoca Qazanım. Nə danışırsın? Ay, ay, mən çox üzülüyorum, çox. Yox, danışım, sonra üzül də, darfımə danışmasın. Hə, elə bir ki, o vaxtı mənim dayım getdi kətdən ki, gedəm Avropaya maşın gətirməyə. İnanısa, o yerdən getdi, nə xəbər var, nə ötər var. Anam onu o qədər axtardı anam onu. Maraqlı doysa, mən çıxım gedim. Hə. Getdi, Avropaya gəlmədi. Dedi, gedə bir dənə 190 mesaj gətirib satacaq. Abortada fır qazanacaq. Ondan sonra Avropaya gedə... Ay, ay! Mən şok, mən iptal, hürmətli damaşaçılarım. Qəlbimin başı yarıldı. Yox, hələ daim itirməmkəm, mən gözə danışımdır. Hə, inansan, Xocabaz xanım. Daimdən sonra Avropaya gedənlər maşın gətdilər, satdılar. Burada maşın salonu açdılar. Ancaq mənim daim gəlib çıxmağım məli. İnanırsan, o qədər onu axtardıq. Anam o qədər narahat oldu. Can, can. Zəhər olsun, zəhər. Can. Ay, qəlbim, ay, ay. Qəlbim yox, çöpün qaldı sənin, qəlbindən dön. Xoşabaz xanım, inanırsan, anam o qədər axtardı. Bir gün anam qayıtdı ki, atama ki, gedim mən qardaşım gətirəm, gözümə ağrısı bir dənə qardaşım var. Dədəm qışqırdı usta ki, sən nə gəlsən Avropada? Sənə cabanlıqdan Avropaya meyillisən. Evimiz... daimi təmiz hörmət istəyəcəyə mənim xoşaq salın. Nə danışırsın? Nə danışıram ki, nə danışdım ki, eşdin sən ki, hə? Ay,
əzizlərim, görürsünüzmü? Bir insanın acı taleyi. Amın acı harasıdır, qoy gəlim, acıya gəlməmişəm axı hələ. Xoşabaz xanım, daim getdi, gəlmədi. İndi gəlmişəm, sağ qurban, mən elə mən o daimi gətirim, qalmasın Avropada. Nə xəbər var, nə ötər var, zəng vurur, zəng çatmır. Xaç elətdələ. Əzizlərim. Əzizlərim, bağrım çatladı. Çox acıdı. Ruhum paramparça oldu, əzizlərim. Nə ola, mənim daim, mənim qaytar. Xahiş edirəm. Mənim kətdə söz atılacaq ki, daim Avropadadır. Mənim daim siz qoymayın, nə ola? Buyurun, buyurun, keçin, əyləşin. Mənim çay yoxdur da, mənim də çay verdim sizə. Keçin, əyləşin. Keçin, əyləşin. Görürsünüzmü, əzizlərim? İnsan taleyi. Bir insanın məhv olmuş dayısız taleyi. Çox kədərlidir. Və mən bura növbəti iştirakçımızı dəvət eləmək istəyirəm. İllərlə əl çörəyi yeməyib, zavod çörəyi yiyən. Kürəyindən vurun, keçin. Qardaş, sənə bir sülh nəfəs verim istəyirsən mənə. Mənə bax, bir dən bu bığla nəfəsə bax. Bəli, əzizlərim. Əllərim əsir, görürsünüz. Görürsünüz, əllərim əsir. İllərlə ər çörəyi yiyə bilməyib, zavod çörəyi yiyə.
dəqiqə yoxdur. Bir dəqiqə, xahiş edirəm. Bəhruz bəy, bizim sizə şok sürprizimiz var. Xoşavaz xanım. Bəli. Xoşavazım, ömrümdə bir dəfə Ukraynaya getmişəm müalicəyə bir aylıq. Oradan kimisə yanı balağı götürüb gəlib mənim üçün mərzimlə salma. Çox qədərli də əzizlərim, mən şoklar içindəyəm, mən paramparça olmuşam. Hələlik Bəhruz bəy, siz oturun, əyləşin. Az sonra sizə sürprizimizi təqdim edəcəyik. Mənə yazdınız, uzunla qolanlandı görüb kimdə. Qurban olma, məni zibilə salma. Xahiş edirəm, əyləşin, az sonra həmçin edəcəyik. Əyləşin, gəlin burada. Oturun orada, oturun. Oturun, oturun. Əhəm, əzizlərim, və verişimiz davam edir. Ay, dayı! Kimdir bu? Dayı, gələndə mən şalvarım, ay, dayı! Hüseyin bəy, xahiş edirəm, buyurun bura. Dayım. Buyurun bura. Dayımı tapmış. Və o an gəlib çatdı, əzizlərim. Baxın, mən stresdən əsirəm. Siz bilirsiniz məni. Hoca xanım, mən anam rəhmətə gedəndə mənə dedi ki, istəyirsən mən orada rahat yatım. Mənim qardaşımı qoyma Avropada qalsın, onu tap gətir. Siz narahat olmayın. Düz 26 ildən sonra Hüseyin bəyin dayısı Daşdəmir bəyi Fransadan tapıb gətirdim. Dayı, gəlmişsən. Ay, dayı, dayı. Dayınız o deyil. Ay, dayı. Sən bas oğlum, sən bas oğlum. Sən bas oğlum. Ala Şahin, necəsən? Ala heç nə, bekarçılıq. Altında maşınım var, gətir onu qoş Santuray taksi parkına. Pul qazan da, dayanmayan sifarişdə 7-24 texniki dəstək. İstənilən vaxt balansından pulun çıxarılması, buraxılış kartlarının təmin olunması. Düşən yox. Sənə reklamın icazəsi və reklamın vurulması. Düşən yox. Sən öldü, mən vurdurmuşam da. Ala onda mən getdim. Hara? Santurayda. Düşən o. Düşən yox. Dava, uğurla. Sponsorumuz şassi avto ehtiyat hissələri mağazalarıdır. Almanya, Yaponiya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən şassi mağazalar şəbəkəsi Avropanın tanınmış brendlərindən sayılan Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Adı qeyd olunan şirkətlərin Azərbaycan üzrə rəsmi distributoru məhz şassi mağazalar şəbəkəsidir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Şassi, illərin təcrübəsi. Əlaqə, Ulduz 0440. Buyur bazı, axır ki istədiyimiz boyanı aldıq. Permolitin Permomax boyaları. Məhz nə görə seçimin sənin bu boy oldu? Birincisi, bu boyalar Türkiyə istehsalıdır. Antibakteriyaldır, suya davamlıdır, içəri hava buraxır. Kimyəvi qatqısı yoxdur, day bunun artıq nə almalıyam? Əla! Zəhmət olmasa mənə bir dənə çay ver də. Bu ustalarında bu çay istəmək olmasa da, amma sənə bir istəkan çay düşün. Məhz bu boyaya görə. Sağ ol, ay bazı, əsəbləşmə, ərsiz adamsan, yer çay gətir. Xüsusi sponsorumuz Bizondur. Yeni Bizon White Diamond qarşınızdadır. İstənilən fəsildə zövqünüzü oxşayacaq Bizon White Diamond'un dadına baxın və ləzzətini hiss edin. Sənə demədim gələndə çay al. Ürəyim, almışam da beta. Bildim, böyük qutulu çay demişdi. Ürəyim, bu betanın böyüklüyü, kiçiliyi, qutusu olan fərqi yoxdur. Əsas odur ki, çəkisi ağırdır. Axı, başqa çaylar. Ha? Gördün? Doğrudan ağırdır ya. Ha. Kişimin başı işləyir də. Sağ ol. İndi bildim başım işləyir. Əmin oldum. Hüseyin bəy, xahiş edirəm. Dayı! Onlar sizin dayınız deyil. Sizin bir dayınız var ki, enli kürək, əsil mujik. Mənə oxşayır. Az sonra, eynən sizin kimi bir dayı deyirəm sizə. Ta Fransadan onu tutub gətirdim. Alqışlarınızla Daşdəmir bəy stüdyalarını. Thank you.
dayısına oxşaya. Mənə xalama niyə oxşadırsınız başlarına? Xalası nədir? Gönlədi. Mən daimi istəmirəm. Mən də əri gələndirəm. Mən verməli, mən aparım. Hüseyin bəy, buyurun. Biz düz 26 ildən sonra, əziz tamaşaçılar, həsrətə son qoyduq. Biz bunu başardıq. Mutluyuz, mutlu. Siz necəsiz? Necəsiz? Necəsiz, Xoşabaz xanım? Biz yaxşıyıq, siz necəsiz? 26 ildən sonra öz bacınız oğlunu, Müseyib bəyi gördünüz. Mutlu musunuz? O qədər mutluyam. O qədər mutluyam. Bu dəqiqə üzündə dolğu var, sözün açığı. Yəni, ola bilər, istifadəm onu göstərmirəm, amma o qədər kədərlənmişəm ki. Hüseyin bəy, siz çox bənziyirsiniz. Bax, mən burdan sizə baxıram. Birə-bir baxış, duruş, gəziş, necə də eynisiz. Bir dənə onu gəl, bir dənə gəz, gəz. Bir dənə gəz. Çox, çox eyni, birə-bir. Ona bax, indi buna bax. Nədər bənziyir? Çox. Sən başı olun, gör nədənə. Mənim pulu zannedin, mən verəm, mən dala qatar, xayiş edirəm. Xayiş edirəm. Gör, mən pulum verəm, mən samar üçün, xayiş edirəm. Mən bunu kəndə aparamarım, mən, məni döyərlər kətdə. Daşdəmir bəy, siz o qədər həsrət çəkmişsiniz. Həm vətən həsrəti, həm doğma bir insanın həsrəti. Gəlin bir qucaqlaşın, köks ötürün. Ya, ya. Ürəkdən götürün, gəlin. Bacı oğlu budur. Hə, odur. Bacı oğlu. Çox qaça bilmirəm, şalvarım dardır, yaxın gəldə. Yaxın gəldə, nədə qorxursan? Xoşabaz xanım. Dayının, dayının qoçusu, dayının qoçusu. Dayı səni maç eləsin, dayı səni maç eləsin. Niyə silirsən? Pomadan izi qalmışdı, İngil var. Necəsən? Sizin adınız necə oldu? Doşa. Nə? Bir dəqiq. Doşan? Doşan dedim. Doşa, doşa. Belə adım daş dəmirdi, daş dəmirdi. Aha. Mən getdim Avropada, mənim dostlarım mənim adımı dəyişdilər də, başa düşdün. Qoydular doşa. Doşa bəy. Doşa. Ada bax sən. Doşa. Doşa. Necə də yaraşır sizə. Siz nə danışırsınız? Görürsünüz, mənim dayımın adı vardı, daş dəmir. Gör onu 26 il dəmiri əridib nə hala sarılar. Xaşı. Ada. Çox xaşı. Ada. Deyirəm mənim bacışkam hardadır? Bacışkam bu dəqiqə gorunda fırlanır, fırlanır. Bəsə bir partiya qalxdı, düşdü. Yaxşı ki, anam vaxtında öldü getdi, dayı. Səni görmədi. Dolğu qoyun bura tamaqla, baxa. Ona görə gücü başqa yerə verirsən, həməncə bura. Bacım, dünyasını dəyişib, hə? Ah, qəlbim! Vaxtsız köçdü bu dünyadan. Vaxtsız köçür, tam vaxtında köçür. Ölsün mən. Yaxşı ki, mənim anam səni görmədi. Ana da rahat yad, ana. Yaxşı ki, bunu tapmamışlar. Mənə anam deyirdi, bir dəfə bununla danışıb, hələ itəmişdən qabaq. Dedi ki, abacım, mən hələ indən belə yaşamağa başlayıram. Ondan sonra zəng çatmayın buna. Ayda deyirəm, Xoşabaz xanım, kəş onun yerinə mən ölərdim, o sağ qalardı. Amin, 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 amin. Gözəl duadır. Amma, belələrinə heç də olmur axı. Belələrinə heç də olmur. Yaşamalı insanlar gedirlər, belələri sağ qalırlar, belələri sağ qalırlar. Mən bunu kəndə aparamarım. Mən bunu nətə bıraxım mal növbatına, belə bir də. Nə də olmuyor, o sizin dayınızdır. O sizin canı canından, qanı qanından olan dayınızdır. Ona sahib çıxın. Yox, mən istəmirəm. Mən heç bura gəlməmişəm, başı ödəm, mən istəmirəm. Xoşabaz xanım. Bəli. Çox sağ olun ki, məni bacım oğlunla buluşdurdunuz. Ay, İndi biz çox mutluyuz. Məni bacımla da buluşdurun. Yox, yox. Onu mən yox, onu sizin bacınızın oğlu edəcək. Hüseyin bəy, buyurun. Başı nədən daşım, mən bunu kəndə nə yaparım? Bu kəndə girsə, bunu bincə öküz vuracaq, şalvara bax. Mən bunu nə yaparım kəndə? Ay, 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 buyurun gəlmə. Sizi dayı və bacı oğlu olaraq yola salırıq, bizi kəndə. Xocavaz xanım, mən onu bilirəm, o mənə göstərməyəcək. Mən getdim Avropada necə özümü tapdımsa, gedib öz bacımda özümü taparam, narahat olmayın. Mən sizə inanıram. Ay, ay, ay. Ay dayı, şalvarı dəyişəsə olmasa.
Xocabaz xanım, onun əli gəlməsə mən gəlim onu aparım da xaç. Əzizlərim, bir acı taleyin də şahidi oldunuz. Nə mutlu mənə ki, bir bacı oğlunu dayı ilə... Gəlmir mənə ki. Yox, xayiş edirəm. Nə mutlu mənə ki, bir bacı oğlunu pis yaxşı dayı ilə buluşdurdum. Mən çox xoşbəxtəm və sizlərin huzurundayım. Adilə xanım, buyurun. Adilə xanım, xayiş edirəm, buyurun. Buyurun, bura gəlin. Gəl, gəl, gəl. Ay, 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 ay. Xoşabaz xanım, bir şey deyim. Can. Mənim mərim də Müseybin dayısı kimi gələcəksə, qaytar dala. Yox, Xoşabaz xanım, onu birazdan özünüz biləcəksiniz. Amma mənim sizə bir sualım var. Buyur. Bax, bu qədər il keçəndən sonra siz həyat yoldaşınızı görüb ilk reaksiyanız necə olacaq? Xoşabaz xanım, mən bu 35 ildə 4 uşağı tək böyütmüşəm. Qaynanam, qaynatam, matamanam kömək eləyib. Ona görə də mən ərimi görəndə ilk işim onun üzünə bir lomba tüpürəcəm. Mən sizlə razıyam. Təbii ki, siz haqlısınız. Amma nə də olmaya, o sizin övladlarınızın atasıdır. Elə. Mən istəyirəm və rica edirəm, Ramin bəy zəhmət olmasa bura gətirin. Gətirin Ramin bəy bura. Gətirin nədir? Ramin aşlatdı bəyəm. Ramin... Xalım nə qarır, hərdədir? Xalam rəhmədə getdir, amir. Az burnundakı xalı deyirəm. Burada düz ucunda xal vardı, o xalamı. Hə, o xal. Hə. Səndən ötürü burnumun ucu elə göynürdü ki, bir də gördüm xal tüsülüyür. O. Alışdı, yandı. O. Mənə bax, uşaqlar nətər da. Ay, adıram, uşaqlarla qarır. İndi yadıma düşür uşağa, 35 il uşaq soruşmadın, indi uşaq soruşursan məndən. Az niyə soruşmuram? Həmişə siz mənim yadımda olmuşsunuz. Mən evdən çıxanda 35 il, bundan qabaq evdə balaca uşaq var idi. O uşaq diş çıxardırdı, nətər oldu, dişini çıxartdı o. O uşaq diş çıxartdı. Ha? O çıxartdığı dişləri tökdü, ikinci dəfə diş çıxartdı. O. İndi özü diş həkim olub, onun dişini çıxardır. Sən canı. Vay, vay, vay. Ay, Adilə xanım, gəlin, gəl, gəl, gəl. Taleyi acı xanım. Əl. Taleyi bəxti gətirməyən qadın. Adilə xanım, siz heç soruşmursunuz ki, mən sizin həyat yoldaşınızı düz 35 il sonra hardan tapdım? Hardan tapdın? Tayqa meşələrində qoz ağacının altından. İramin. Haydi. Sənin nə işin vardı qozun altında? Nə bilim, kim turlayıb, gözüm də xəbərim olmuş. Gül kimi saçlarım vardı. Gecən bir ailəmə ayrıldım ki, dələ gəldi, ortağı yidi getdi. Gör nə günə düşmüşəm. Adilə, ayaqlarımda qribok. Ayaqlarımda yel, dizlərimdə yel. Ürəyimdə iki dənə stent. Böyrəklər atqaz edib. Qara ciyər 50 santimetr şişib. Adilə, ha belə. Ay Xoşabaz xanım. Bəli. Bu nə gündədir? Bu leşi nəyə gətirmişsiniz mənim üstümə? Bunun bircə başı qalıb o da and içməyə. Sən canım.
Baş da baş döyür, tük adası deyilə bil. Deyiləm Adilə, Rusiyyətdən qayılmağa pulum olmadı. Təyyarənin qanadında gəlmişəm. Bax, o püskünə qoydu mən Adilə. Püskünə Adilə xanım. Neyinirəm mən? Adilə xanım, bəli əzizlərim, görürsünüz, düz 35 il sonra həyat yoldaşını tapdığımız Adilə xanım çox mutludur. Üzündən göründüyü kimi sevinir. Heç onda mutluluq görünmüyor, Adilə xanım, buyurun, sizi həyat yoldaşınızla uğurluyoruz. Yolunuz açıq olsun. Buyurun, buyurun. Gedək Adilə, gedək uşaqlar yanına. Uşaqlar heç nə, onsuz da bu gedəndən uşaqlar o həyətdəki xurma ağacını kəsib, ucunda itilib bunu gözləyirlər. Ağac evi yoxu kəsdi, bunun ucunu nöşü yontalıyıb o. O, Ursiyyətin soyuğunu canından çıxardacaqlar, düş getdik. Az mən keyfimdən getməmişəm, ay qız. Sizə hal-hazırda sürprizimizi təqdim eləmək istəyirəm. Yox, lazımdır eləmək. Sürpriz at lazımdır. Heç lazımdır. İki dənə, ikisini də yaxın adamları tapdın, gətirdin. Heç biri bir şey alamadı. Ona görə mənim məsləhətə sonra çıxadı ortalığa. Buyur, Bəhruz bəy. Hara mən sürprizimi açdım. Açdırmayacaq mən o sürprizi. Xayiş edirəm. Açdırmayacaq, xayiş edirəm. Bəhruz bəy, düz 10 il sonra sizin qardaşınızı Qazaxıstandan tapıb gətirdik. Sənə demişdim, tap onu gətir. Demişdim, lazım. Qardaş mənimdir, nə tapmışsan? Mənlə məsləhət eləmişsiniz, mənlə icazə almışsınız, ha? Ay, Bəhruz bəy, nə olub sizə? Hə, nədir? O sizə özü axtarırdı, o bizə müraciət etdi. Biz də onu gətirdik studiyaya ki, Qazaxıstandan. Başlamaz xanım. Bəli. Sən bilirsən, o məni niyə görə axtarır heç? Niyə? Buyurun, buyurun. Qazaxıstanda yaşayırdı, əli qəşə pulla oynuyordu. Dedim, qardaş, əlində bu qədər pul var, o puldan mənə ver. Sən bura Bakıya gələnə qədər sənə üçün market alaram, ev tikərəm, sənə üçün nə lazım bir qəşəb bağ yaradaram, mülk yaradaram, gələsin burada istifadə edəsən. Ay, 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 nə gözəl, düşüncəli qardaş, nə yaxşı. Elə o bağı evi verərsiniz ona, marketi verərsiniz, işlədər. Çox gözəl, Bəhruz bəmən. Az bağ var, market var, ev var. Yemişəm, hamısını bazı qutarmışam. Bəs onda qardaşınıza nə cavab verəcəksiniz? Yox, bəs problem odur. Bən niyə dedim özümdən iş qutardırsan? İndi mən nə deyəcəm ona, ha? Ay, Bəhruz bəy, tamam, sakin olun. Bəs biz neyiniyək, qardaşınıza nə cavab verək? Ona denək ki, qardaşın ölüb. Ay, əzizlərim. Görürsünüz. Belə acınacaqlı talelər var, əzizlərim. Bugünlük də bu qədər. Özünüzə yaxşı baxın və heç kimi itirməyin. Sponsorumuz Darenka. Təmiz havada, gözəl təbiət qoynunda ərsəyə gələn süt, keyfiyyətli un və kənd yumurtasının qarışımından mükəmməl dad yarandı. Bu ləzzət süfrələrin və gündəlik həyatımızın ləzzət təamına çevrildi. Uşaqdan böyüyə hamının tamından doymadığı, damaqda dad qoyan Darenka. Unuda bilməyəcəyiniz dad. Qızıl qayda, qızıl məsləhət, qızıl xatirələr. Dəyərli nə varsa qızılla ölçülür. Çünki qızıl təkcə bəzək deyil, etibarlı investisiyadır. Şərq bazarına gəlin, istədiyiniz qızılı alın və gələcəyinizə zövqlə investisiya edin. Şərq üslublu abuhavası, genişliyi, çeşidliyi, təhlükəsizliyi və rahat parkingi ilə Bakının bütün qızıl satış mərkəzlərindən fərqlənən Şərq bazarı sizi gözləyir. Quda, sən bu qızıvın mebellərini göndər. Oğlum mənə deyir ki, ata, evlənməyə marağım itir. Marağı itir eləmi? Bilirsən, Quda, mən bu mebelə görə qalmışam. Belə ürəyimə yatan, keyfiyyətli mebel tapa bilmirəm. Elə mebel istəyirəm ki, bax, o mebelə görənlər desin ki, bax, bu mebel belə. Onda dur gəl, gedək.
Maşınla sən? Yox, piyada. Bax, Quda, səni gətirmişəm qardaşdan mebel fabrikinə. Bu gün istehsalatda öz gözünlə şahid ol ki, gör necədir. Öz gözünlə, elə mi? Ay, soğudur, mənim gözümlə yox ki. Yox, baxaq da. Bax, Quda, bax, bu ərazidən qonaq mebelləri, ofis mebelləri, xəstəxana mebelləri, bank mebelləri. Bax, bunlar burada istehsal olur. Mətbəx mebelləri də var, elə mi? Bax, işte, bax. Əla, əla. Gəd alınca. Baquda fabrikin bütün mebellərinin taxta işləri burada görülür. Stol, stuldu, kresodu eləmi? Qapılara kimi. Yox, belə. Bəsnə, gəl bura. Bax, Quda, özün məktəb direktorusan. Bəli. Lazım olsa stullar, partalar məktəb üçün təşkil edərik. Məktəb üçün, lise üçün eləmi? Hə. Yox, belə, belə, belə. Cəbra. Bax, Quda, burada yumuşaq mebellərin üzülənməsidir. Bəli. Divandır, kreslodur, ofis kreslolarıdır, hamısı. Özü təmiz dəlid eləmi? Hə, hə, hə. Belə. Hələ belələr çoxdur. Gəl. Bax, Quda, görürsən, bax, bunlar səhiyyə mebelləri. Bəli, bəli. Hazırlanıbdır, indi sifariş olunan xəstəxanaya göndərəcəklər. Keyfiyyət də bax, belə. Açsın, gəl. Bax, Quda, hər bir sahə üçün mebel istehsal olunur. İstəyir, bax, ev üçün olsun, bəli. Otellər üçün olsun, bəli. Bax, bağ üçün olsun, şallıq saraylar üçün olsun. Bəli. Buna bax, qızılı metal. Evet. Damat bunu xaricdən gətirir. Amma qardaşlar mebel xaricə göndərir. Deyirəm Quda, onda mən gedim dəvətnaməyə yazım. Bax, bu iş oldu indi, belə. Belə. Salam xanım, mən uşaqlara Avropa turu söz vermişəm. Amma normal nə təyyarə tapa bilirəm. Bir də görsən təyyarə tapıram, otel tapa bilmirəm. Onu necə eləyə bilərəm? Baku Holiday Travel-la səyahət etmək çox asandır. İstər ofisimizə yaxınlaşmaqla, istər Ulduz 2227 nömrəsindən əlaqə saxlamaqla, ölkəmizdə bir yenilik kimi BHT AS saytına getmək istədiyiniz şəhərləri və tarixləri seçirsiniz. Sayt sizə avtomatik səyahət paketini təqdim edir. İndi siz buyurun, hansı ölkəyə səyahət etmək istəyirsiniz? Xanım, onsuz da mən qiymət axtarıb baxmışam. Baxdıqlarımın içində ən sərfəli qiymət sizdədir. Onda mən gedim evə, BHT AS saytına girim, oradan öz seçimimi eləyərəm. Oldu. Olur. Çox sağ olun. Nə gözəl, nə gözəl. Ofis saytın yeni açılmış kitab ofis sayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Kitab ofis sayt mağazasında sizin zövqünüzə uyğun çeşid-çeşid kitablar sizi gözləyir. Buyurun kitab ofis sayta. Bu çikodur. Bəli. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Deyir, bu bütün dükanlarda var. Var. Doğrudan. Sənə demədim gələndə çay al. Ürəyim, almışam da beta. Bildim, böyük qutulu çay demişdi. Ürəyim, bu betanın böyüklüyü, kiçilüyü, qutusu olan fərqi yoxdur. Əsas odur ki, çəkisi ağırdır. Axı, başqa çaylar. Ha? Ha, gördün? Doğrudan ağırdır ya. Kişimin başı işləyir də. Sağ ol. İndi bildim başım işləyir. Əmin oldum. Sponsorumuz Şəssi Avto Ehtiyat Hissələri mağazalarıdır. Sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və həmçinin ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Şəssi mağazalar şəbəkəsi Bakı, Xırdalan, Sumqayıt və Masallı şəhərləri üzrə ümumilikdə 16 mağazası xidmətinizdədir. Ehtiyat hissələrinin satışı ilə yanaşı Şəssi şirkətinin Bakı şəhərinin 20 yanvar Köroğlu ərazilərində avtoservis və avtoyuma xidmətləri fəaliyyət göstərir. Şəssi, illərin təcrübəsi. Ay ana, bax, gəlinin cehizləri hamısı gəldi. Hamısı da bu ikisdən. Sağ olsun mənim gəlinimi, sağ olsun.
Həmişə bu ofsayt mağazalarında görürdüm bu QX-in əşyalarını. Ürəyim gedirdi. Sağ olsun gəlin. Sağ ol, ayana. Sağ olsun. Sağ ol. Deyirəm, sağ olsun QX-in məhşət texnikaları. Yoxsa anam mənim üçün xaram qızmalacaq idi. Qırmanamara getdi. Ana! Ana!